Bayali Azizov, şəhid atası, oğlum en sayılı hərbi hissədə qulluq edirdi. 2009-cu ilin yanvarında ordu sıralarına çağırılmışdı kiçik oğlum Azizov Elkhan. Yaxşı qulluq elədiyinə görə çalış rütbəsində vermişdilər. Nümunəvi deməli xidmət edirdi. Yəni bütün yoldaşları da, komandirlər də bunu təsdiq edə bilərlər. 2010-cu ilin yanvarında deməli xəbər yayıldı ki, deyək ki, iki əsgər 4-6 güllələyib, ikisini də yaralayıb, sonra avtomatik olaraq bir-birlərini öldürüblər. Bu əsgərlərdən də biri mənim oğlum adı hallanırdı. Zaman keçdikcə, əvvəl doğrusu mən şokda idim. Heç nədən xəbərim yox idi ki, bu necə ola bilər ki, nəyə görə birdən-birə onun çay qulluq eləmiş, nümunəvi qulluq eləmiş bir əsgər belə bir hərəkətə əl ata bilər. Ancaq zaman keçdikcə, hadisələrin gedişindən bəlli oldu ki, heç də Hərbi Prokurorluğun və yaxud da Müdafiə Nazirliyinin dediyi kimi yox, hadisə təmiz başqa bir stimulla cərəyan eləyibdir. Deməli, burada zabitlərin öz aralarında olan münaqişələr olurdu. Bütün bunların hamısını da yönəltmək üçün bu iki əsgəri də aradan götürüblər. Yəni, buna bir çox, mən öz bunun səbəblərini də yazmışam. Bunun səbəblərini də yazmışam ki, səbəblər nədir? İradlarımı dəfələrdən. Bütün elə bir güc nazirliyi yoxdur ki, elə bir dövlət qurumu yoxdur ki, mən ora müraciət eləməyim. Harada müraciət eləyirəm bu illər ərzində. Hamısını da yığıb toplayıb göndərirlər Hərbi Prokurorluğun üzərinə, Anlar Vəliyevin üzərinə. Onlardan da bir mənalı cavab gəlir ki, necə yazıblarsa, məsələn, necə elə bir mənalı cavab gəlir. Deməli, istintaq aparılan vaxtı, mən istintaqdan sonra deməli, istintaq vaxtı bizi aldatdılar ki, güya hadisələrin ölüm hissəsinə xitam verildi. Gözdən pərdə açmaq üçün 5 dənə zabit tutdular. Ancaq heç də bu zabitləri, bu ölümləri tutmadılar. Bunlar da mühakimə edədilər rüşvətxorluq üstündə, maqnasiya üstündə. Kimlərsə indirilməsi üzərində bunları deməli, mühakimə elədilər, həbs elədilər. Bu işlə heç bir bunların deməli, bu ölüm işlə deməli, bu 6 nəfərin ölüm işlə bağlı bunların heç birinin heç əlaqəsi də yoxdur ümumiyyətlə. Ancaq gözdən pərdə asmaq üçün hallandırdılar ki, bu işlə bağlı 5 zabit tutulub. Sırf bu qətliyyam zabitlərin öz aralarında olubdur, öz aralarında. Orada korrupsiya. Kiçik summadan gedmir söhbət, yəni böyük məbləğdə korrupsiya hallı olubdur. Deməli, bunlar öz aralarında olacaq. Sonra bunu yönəldiblər. Öz də bu işdə bilavasitə günahkar, Çingiz Şəfiyev günahkardır. Keçmi Müdafiə Naziri Səfər Əbiyev. Səfər Əbiyevin bu işdən xəbəri olmaya bilməz. Deməli, insanları bir istəsin bu yolla, bir istəsin başqa bir yolla susdururlar. İstintaqın gedişində Çingiz Şəfiyev özü iştirak edirdi. İstintaqın gedişinə daha doğrula rəhbərli edirdi ki, istintaq hansı yolla geçsin. Bu barədə şahidlər də var. Mən evdə ailənin başçısıyam. Mən evimdə bilirəm ki, məsələn, ailəm nə ilə məşğul olur. Eləcə də orduda da ordunun başçısı var. O da bilməlidir ki, ordusunda nələr baş verir. Şəxsən bunların başında rəhbərliyin özü durur. Şəxsən bu qanunsuzluqların, bu ölüm hallarının, müəmmalı surətdə əsgər ölümlərinin,
korrupsiyanın başında şəxsən rəhbərlik durur. Ordu rəhbərlik durur. Dəfələrlə mən, yəni ki, ölkə rəhbərliyini dəfələrlə yazmışam, dəfələrlə. Bəlkə de hiç, o məktublar ümumiyyətlə hiç ona çatmır. Belə yolda cırbatlı və yaxud da yönəldilə bütün məktubların hamısının hərbi prokurorunun üstünə. Hərbi prokurorluq da ki, deməli, səndən sənə şikayətim var söhbəti gelir də. Mən səndən sənə şikayət edirəm, ona əlbəttə baxmayacaq, baxılmayacaq də. Bəli, bir əsgər valideyninin dərdinə düzəməlli baxılsaydı, çağırıb hansısa bir məmuru cəzalandırsaydılar bunun üstündə, bir belə əsgər ölümü olmayacaqdı. Bir ATS Qurbanları İctimai Birliyini 2012-ci ilin fevral ayında yarattı. Məqsədimiz də o idi ki, yəni ki, orada olan əsgər ölümlərinin qarşısını, əsgər ölümlərinin heç olma hallarını, heç olma bu azaltmaq. Bunların qarşısını, hansısa bir köməkli göstərmək, hansısa bir təşəbbüs irəli sürmək, yəni ki, bu ölümlər azalsın. Biz dəfələrlə deməli, Ədliyyə Nazirliyinə müraciət elədik. Biz 4 dəfə bizim sənədlərimiz geri qayıdırdı. Geri qayıdır. Yəni ki, bunlara bilavasitə sərf eləmir ki, bir mənalı şəkildə ki, biz bu birliyi yaradaq. Mələsi valideynləri görüşlərimiz də olur, hərdən toplantılarımız da olur. Biz yığılırıq, dərdimizi, sərdimizi bölüşürük. Mitinglərdə də çıxmışıq bu vaxta, deməli, müxalifətin mitingləri olubdu. O mitinglərdə biz iştirak eləmişik. Yəni ki, bu... Mənim oğlumu öləndə bayrağa büküb yetmişdilər. Təntənəli surətdə dəfn edirlər. Əgər mənim oğlum cənaşkar isə onu bayrağa niyə büşürdülər? Və yaxud da digər əsgərləri. Mən öləndəcəm bu istiqamətin mübarizəmi davam edirəm. Bu gün də dünən də davam elətdirmişəm, bu gün də davam elətdirəm. Səhər üçün də davam elətdirəcəm. Mən ümid edirəm əlbəttə, hökmən. Bu öz bəhrəsini nə vaxta verməlidir.